Elnur Daşlıyır qonağımızın gözəl əl işləri bitmək bilmir. Bütün studiyamızı bəziyib bu çantalar. Saysız hesabsız çantalar var bugün və bilirik ki, verilişimizin sonuna dək bu çantaları göstərsək belə kifayət etməyəcək. Elnur, məktəb illəri yadıma düşdü. Məktəb illəri yadıma düşdü. Nə gözəldir. Və bu məktəb illərdə gedəndə bu cür rüqzaklar və hətta işə gedəndə də bu cür rüqzaklar var idi. Gördüyünüz kimi bütün bu çantalarımızın hər biri əziz dostlarımız əl işləridir. Əllə toxunur və bugün bunun canlı şahidi olacaqsınız ki, necə bizim studiyamızda bu çantalar toxunmaqdadır. Biz sənətkarlarımızı dəvət edirik və sənətkarlarımızın əl işləri də nümunələr də bizə təqdim olunur. Bugünkü sənətkarımızın əl işləri həddindən artıq çoxdur və sözün əsl mənasında biri-birindən gözəl əl işləri yaratmaqdadır. Və bu ikilidir. Bəli, ikilidir. Hətta ayrıca da götürə bilərsiniz və rəngləri də elə hazırlanıb ki, bütün geyimlərə uyğunlaşdırılır. Onu da qeyd edim ki, qış aylarında da üstünlük verilir belə toxunma çantalara, amma birazdan dəniz fəsli gəlir, yay gəlir və bu zaman da al-əlvan rəngli həsir toxumalardan və belə toxunma çantalardan istifadə olunur. O da qeyd edilir ki, qonağımız kimdir? Telli Hüseynova bizim sənətkarımız. Telli xanım Hüseynova artıq bizimlə bərabərdir. Əziz dostlar, salamlayırıq Telli xanımı. Telli xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Maşallah, o qədər əl işləriniz var ki, biri-birindən maraqlı, biri-birindən gözəl. Və burada da olan çantaların gözəlliyinə baxırıq, görürük ki, bəli. Məhz könüllünün də vurguladığı kimi qarşıdan yay fəsli gəlir və əgər yay fəsli gəlirsə, bu cür çantalar sizin köməyiniz ola bilər. Dəniz kənarına gedəndə bunun içində hər hansı bir-iki dənə ləvazimatdan, əşyadan atırsınız, gedirsiniz. Gərsə çanta yoxdur. Yox, çanta o qədər gözəldir ki, bəli. Amma ki, təbii ki, biz hal-hazırda əl işindən danışırıq. Necəsiz? Əfabi gəlir, necədir? Biz sizinlə Noruz bayramda görüşmüşdük. Noruz bayramı artıq bitdi. Aprel ayındayıq və yenidən sizinlə görüşürük. Yeni işlərlə. Yeni işlərlə görüşürük. Və burada biri-birindən maraqlı çantalar var. Və ən çox maraqma səbəb olanlardan biri budur. O kağız ipdir. Nədir? Kağız ipdir. Kağız ipdir. Saplar deyil yəni. Bu da maqnitdir. Burada maqnit var. Sanki belə bağlanır. Və bu da mənə sevdiyim nağaranı xatırladır. Əziz dostlar, baxa bilərsiniz. Bax, bu cür gözəl çantadır. Buradan tutursunuz, daşıyırsınız. Amma məndə olsa bu çantadan... Buyur, buyur, suallarımızı verə başlayalım. Yəni, bəylərimiz xanımlarına böyük məmniyyətlə alıb istifadə edə bilər ki, arada özləri də belə əhval-ruhiyyəsini yüksəldə bilsin. Hətta burada gözəl dizaynlar da var. Sözün əsli mənasında rəngə uyğun. Aksesuarlardan istifadə olunur üzərində. Bu retro stilindədir. Mən sizə bir söz deyim ki, buna baxanda ondadır. Bəli. Vintaj stilindədir. Çünki onun üzərindəki o aksesuardan da bəlli olur. Hətta digər çantada da var idi. Bəli, siz bunları baxanda deyirlər bəzi ki, bunlar parçadır, amma parça deyil. Aha, bunlar nədir? Onlar belə iplərdən toxunur. Aa, iplərdən toxunur. Amma həqiqətə heç hiss olunur ki, bunlar toxunur. Sonra bunun üstünə tikilir. Qəliblər var. Alınır. Çantalar alınır. Ha, bu qəliblərdir. Bu qəlibidir. Onlar, bax, bunların qəlibidir. Bunların asobu ipləri budur. Xüsusi ipləri var bunların hər birinin. Bunlar isə, bunları iynə ilə işləyirik. Bunlar hamısı iynə ilə. Bu saplarla, naxışları iynə ilə dikirik bunu. Bir çanta nə qədər vaxta ərsəyə gəlir? Məsəl üçün, bu çanta. Bu iki günə. İki günə? Mən iki günə. Siz iki günə. Handmade, altdan xətt işarə SS. Bay Angela. Yəni, bu xanımızın Instagram ünvanıdır. Handmade, altdan xətt işarəsi SS. Bay Angela. Və biz indi sizin Instagram səhifənizi özümüz buradan daxil olub baxacaq. Siz bizə nə toxuyacaqsınız? Bu barədə məlumat verin. Yerləşdirək çantanı. Mən balaca pulqabı toxuyacam. Pulqabı. Hətta başlamışam. Burada nümunələrdə hansısa var ona bənzəyən? Sumkaların üstündə olanlar var. Belə bir aksesuarlar da tikirik. Üzərinə. Olacaq. Hər birini toxuyursunuz, aksesuarı əlavə edəndə onu tikmək üçün olur. Bəli, bəli, bunun asob yerləri var. Xüsusi yerlər var ki, onları əlavə edirik. Xüsusi yerlər var, bunları tikirik. Çantanın ağzını. Budur. Sadəcə alt hissəsi hazırdır. Budur sizin səhifə. Bəli, indi al-hazırda bu səhifəyə baxanda, dostlar, biz görürük ki, paylaşım var ki, bugün bizimlə bərabərdir. Bu ilk səhifədə var. Onun ardınca ayaqqabılar var burada, toxunma ayaqqabılar. Biz mart ayında bu barədə sizə məlumat vermişdik. Və hal-hazırda burada parçalar var, toxunma üçün çantalar var. Bu çantalar hamısı buradadır. Və biz indi başlayıq. Üzrəyiniz istəsə, bu da bizim verişimizin qonağı olarkən, bax, gözəl bir xatirə.
gətirəydi bu qalıb. Sizsiz olar mı heç? Təşəkkürlər, minnətdaram dostlar. Biz hal-hazırda əl işimizə başlamalıyıq. Telli xanım, çünki vaxtımız da çox məhduddur. Siz bizə rahat əl işlərini başlayın toxumağa. Novruz sizinlə bərabərdir. Sizi baş-başa buraxırıq. İzləyək, göstərək. Daha sonra bütün əl işlərinizi əlbəttə kefir boyunca işıqlandıracağıq və sizə yaxınlaşacağıq və işin müəyyən qismlərində. Bəli. İndi siz hər hansı bir naxış vuracaqsınız üstünə, hə? Bu vintajlardan. Bunu sayda toxuyacağam, bunu dikəcəm üstünə. Aha. Sonra istədiyimiz aksesuarlar, ya muncuqlar, ya belə aksesuarlarla bəzəyəcəyik. Seçim bizə qalacaq, yoxsa seçim? O bizə sizə aiddir. Bizə aiddir. Nə istəsəz olur. Seçim bizdikdir. Bu bizi çox sevindirdi. Əziz dostlarımız, xatırladaq ki, sənətkar Telli Hüseynova bizimlə bərabərdir. Bütün bu gördüyünüz əl işləri, çantalar, studiyamızı da bəzəyir. Studiyamızın hər yerində Telli xanımın əl işləri var ki, özü toxuyur. Və əgər istəsəniz, sifariş də verə bilərsiniz. İnstagram səhifəsinə daxil olaraq əl işlərinə baxa bilərsiniz və yaxud ağlınızda hər hansı bir çanta varsa, onu ideya olaraq da söyləyə bilərsiniz. Çünki hər sifarişi qəbul edirik. Bütün ideyaları həyata keçirmək malikdir, yəni gözəl sənətkardır. Təşəkkürlər, uğurlar sizə. Siz başlayırsınız, biz isə öz işimizi davam etdiririk. Səhər çağı davam edir, biz yenidən gəldik Telli xanımın yanına, baxırıq ki, əl işləri davam etməkdədir və qısa zaman ərzində Telli xanım bizə təqdim edəcək əl işini yekunlaşdıracaq, çünki dayanmadan o qədər böyük bir surətlə bu çanta toxunur ki... Sıx toxumadı. Bəli, sıx toxuma. Çünki qəpiklərimiz düşə bilər onun arasında. Aa, qəpiklər düşə bilər. Balaca cüzdan olacaq. Bu sadəcə pul üçün deyil. Bunu sifariş verirlər. Qızıl hədiyə eləmək üçün, nəsə balaca bir hədiyəni qoyub təqdim eləmək olur. Ay, nə gözəl, nə gözəl. Onun üzərinin bəzəyində onda yəqin hədiyə yoxdur. Və əl işləri ilə necə daranız? Əl işləri. 0 kilometrə. Hə, siz bacarmırsınız. Onda sizi dəvətləyə Telli xanımın yanına zəhmət olmasa gələsiniz. Çünki bizim bu xanımımız deməli burada bütün bax bu əl işləri ehtiyatla keçin gəlin bura. Bəli. Bax bu əl işlərinin hamısı toxumadır. Əllə toxumadır. Və bunu da burada toxudu. Burada. Hmm. Yəni sıfırdan başladı. Amma qadınlarımızın zaten ən gözəl yaptığı iş bu. Yəni bir erkeğin eline yakışacak gibi durmuyor bu. Amma sevirsiniz izləməyi, baxmağı. Yəni izləmək gözəl. İzləmək gözəl. İstifadə edirsinizmi? Erkəklər üçün hər hansı bir... Bileklik falan mı? Ha, severim, severim. Kazak. Tabii, tabii. Annem mesela benim evlatlarıma da çok güzel kazaklar ördü. İnanamazsın yani. Çorap mı? Zannedersin, çorap murap. Zannedersin ki işte önemli isim vermeyeyim bir markadan. Dedim anne seni dedim şu markaya alalım. Anne başına alalım dedim yani direkt. Anne özü bir markadır. Satalım da. Yani. Evet. Anne özü bir markadır. Bravo. Bəli, bəli. Və əlbəttə ki, əziz dostlarımız, biz bugün burada Mədəni kanalının səhər çağında Türkiyəli sənətçi Doğuş qonağımızdır adı altında. Biz Doğuşu dəvətlədik. Doğuş artıq özümüzdən biridir. Onun nəğmələrini, ona qarşı olan sevgini çox güman ki, artıq studiyaya daxil olandan hiss eləmişsiniz. Yəni burada hər hansı bir gizlin bir şey yoxdur. Biz tam səmimi olaraq sizə öz sevgimizi göstəririk. Və biləsiniz ki, hər zaman da bu qapımız, hər zaman da açığıq sizə. Nə zaman layihələriniz varsa işıqlandırmağa da hazırıq. Və nə qədər qiymətlidir dövlət kanalları. Nə qədər önəmlidir. Yəni, nə mutlu bana buradayım. Və böyük məmnuniyyətlə istərdi ki, mən könül istəmirəm darıxsın. Könül sizin nəğmələriniz üçün çox darıxır. Mən də Telli xanım da elədimi? Və bizim qonaqlarımız da xahiş edirlər, istəyirlər ki, sizin növbəti ikinci ifanızı səsləndirək. Olar mı? Yaxşı olar. Olmaz olur mu? Aklımızda bulunsun o zaman. Aklımızda bulunsun yani. Buyurun, o zaman mikrofonu da götürürük və növbəti ifa Doğuşdan gələcək. Studiyamız yenə də xüsusi bir enerjiyə çevrilir və onun ardınca yenidən ifalar gələcək. Təşəkkürlər gəldiyiniz üçün, əziz dostlar, bir daha xatırladıram ki, Mədəniyyət kanalının səhər çağında həftənin ilk günündə bizim bazar ertəsində qonağımız Doğuş idi. Və bütün qonaqlarımız Azərbaycan televiziyasının solisti Nicat Dəfərzadəyə təşəkkür, Səxavət Məmmədov, Aygün xanıma təşəkkür. Telli xanım, sizə çox sağ olun, minnətdarlığımı bildirmək istəyirəm bu gözəl əl işlərinizə görə. Sonsuz təşəkkürlər.